Mən Azərbaycanlıya milli birlik yarışmasında xoş gördük sizi. Xoş vaxtlarımda sosial şəbəkələri də keçirirəm. Maraqlı məlumatlar toplamağı sevirəm. Belə intellektual verilişlərə baxıram. Mən Əcəbov Qardaşalı. 1998-ci ildə Qobustan şəhər Çalov kəndində anadan olmuşam. Hobim isə maraqlarım isə intellektual verilişlərə baxmaqdır. Budur, bu qədər. Hobilərim, maraqlarım, məsələn, musiqi dinləmək, futbola baxmaq, bu kimi intellektual verilişlərə baxmaq. Maraqlarım əsasən sosial şəbəkələrdə maraqlı məlumatlar toplamaq, şahmatı sevirəm. Bizim gəncliyimiz uğurlu gələcəyə imza atmağa həmişə hazır və qadirdir.